bizim işimiz. Hak işidir. Karabağ bizimdir. Karabağ Azerbaycan'dır. Toprağımız buludur. Yolumuz hak yoludur. Hey! Nəqşizahan Mədəni Mərkəzinin salisləri Qarabağ Azərbaycandır adlı yeni mahnını təqdim ediblər. Mahnının ideyası Fərahim Sadiqə, sözləri şair Natiq Qubadoğluya, musiqisi Dombraya, aranjmanı isə Fərahim Sadiqə və Vüsal Ömərə aiddir. İkinci Vətən müharibəsindən öncə də həmin ərəfədə də Nəqşizahan Mədəni Mərkəzinin üzvləri olaraq bizlər vətənpərvərlik, hərbi vətənpərvərlik repertuarlarından ibarət proqramlarla çıxış edirdik. Bu çıxışlarımızdan biri də Qarabağ Azərbaycandır layihəmizdir. Belə bir deyim var. Bir mismar bir nalı, bir nal bir atı, bir at bir cəngavəri, bir cəngavərsə bir eli obanı, xalqı xilas edir. Bu haqlı savaşımızda mismar qədər rolumuz oldusa, nə mutlu bizə. Qarabağ Azərbaycandır. Şəhidimiz bayraq rəngdə, şahidimiz hələ səngdə, döyüşkənik yurt quranıb, gah soğğunub, gah boranıb, düşmənə qan utduranıb. Yenilməzdir ordumuz, bükülməzdir qolumuz. Qarabağdan Qurana'dır yolumuz. Qarabağ Azərbaycandır mövzusunda şairlərimiz qələmə sarılıb, bu cür mahnı sözləri, şeirlər çox yazdılar. Mənim də gücüm çatan deyim ki, bu qədər oldu. Amma şübhəsiz ki, hələ indən sonra da bu mövzuda çoxlu şeirlər, əsərlər yazılacaqdır. Mahnının tanınmış müğənnilər, xalq artistləri İlqar Muradov və Samir Cəfərov, əməkdar artistlər Nuriyə Hüseynova və Cahangir Qurbanov, gənc müğənnilər Sərxan Bünyətzadə və Çilənay Hüseynova ifa ediblər. Mahnının qiraət hissəsi Fərahim Sadiqə məxsusdur. Qarabağ Azərbaycandır. Bir müzəffər xalq olaraq qürur duyuram və şərəf duyuram ki, biz qələbə çaldıq və biz Cənab Ali Başkomandanın ətrafındayıq və bundan qürur duyuruq. Təbrik edirəm hər birimizi qələbə münasibəti ilə. Belə proyektlər çox olsun və biz də hər birimiz iştirak edəyək. Bu mahnıda bir əzimkarlıq var, bu mahnıda bir çağırış var, bu mahnıda bir zəfər var və bütün bunların hamısı istər-istəməz insanı qələbiyə, zəfərə, hər zaman böyük-böyük nailiyyətlərə, uğurlara imza atmağa çağırır və bir ruh yüksəkliyi var burada, burada bir türkün səsi var. Sosial şəbəkələrdə paylaşılan vətənpərvərlik mövzusunda olan Zəfər Ruhlu bu mahnı insanlar tərəfindən müsbət rəylərlə qarşılanıb. İnanırdıq ki, bu mahnı dillər əzbəri olacaq, çoxlu paylaşımlar ediləcək, xalqımız arasında, xalq arasında, tamaşaçılar arasında bu mahnıya rəğbət olacaq. Həqiqətən də fikirləşdiyimiz kimi də oldu, mahnı çox yayıldı, çox sevildi. Çünki bu mahnıda bizim Qarabağ zəfərimiz var. Musiqi həmişə savaşla, döyüşlə qoşa addımlayır. İnsanın ən şad, ha belə ən qəmli günündə də musiqi onu müşahidə edir. Tarix boyu heç bir hərb meydanı musiqisiz keçməyib. Bu gün də bu belədir. Yəqin ki, sabah da belə olacaq. Qarabağ Azərbaycandır. 44 günlük qəhrəmanlıq savaşımız tarix boyu şanlı qürur mənbəyimiz olaraq qalacaq. Kaşif Şikərim, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Azərbaycandır.